reallıqdan çıxış eləyək. Məsələn, mənim bildiyimə görə həm Milli Şura, həm Xalq Cəbhəsi Partiyası, həm Müsavat, bunlar ki, əsasən mitingdə iştirak etmək istəyirlər. Bunların auditoriyası, ünvanlandığı şəxslər əsasən yeniyetmə və gənclərdir. Orta nəsil, işləyən orta nəsil və yaşlı nəsil nümayəndələri heç də siyasi partiyaların bu çağırışlarına müsbət yanaşmırlar. Çünki onlar vaxtilə mitinglərə çıxdılar və bu mitinglərin heç bir şeyi dəyişmədiyini, ümumiyyətlə inqilabi dəyişikliklərin həm ölkə üçün, həm fərdlər üçün, həm cəmiyyət üçün heç bir xeyir vermədiyini əyanı sübut etdilər, gördülər bunu. Eyni zamanda qonşu ölkələrdə baş verən, tutalım Ukraynada baş verən hadisələr, Rusiyada baş verən hadisələr və yaxud Türkiyədə və şərq ölkələrində baş verən təlatümlü hadisələr bir daha sübut etdi ki, hər bir xalqın ənənəvi bir ictimai, siyasi baxışları, həyat, dünya görüşləri var və bu baxışları birdən-birə dağıtma olmaz. Dağıdan da cəmiyyət özünə gələ bilmir. 30 il lazım olur ki, təzədən cəmiyyət bir də qurulsun. Və real, məsələn, real bilirsiniz ki, alternativ real partiyası bu seçki mitinginə, belə demək mümkünsə, bu mitingə qoşulmadı, etiraz etdi. Çünki bunlar məntiqli, real bir düşüncə ilə yanaşdılar və gördülər ki, bunun heç bir mənası yoxdur. Qaldı ki, sizin sualınıza, yəni seçkilərdə əgər iştirak etmirsənsə, fəal iştirak etmirsənsə, sənin üçün nə fərqi var? Mən siyasi qüvvələrə üzv tutub deyirəm. Sizin üçün nə fərqi var ki, bu qanunu keçirilir ya qeyri-qanunu keçirilir? Bu bir. İkincisi, insanlarımız, xüsusən də gənclərimiz, xüsusən də siyasi cəhətdən yetkinləşmiş insanlar bilirlər ki, seçki ölkə həyatında demokratik islahatların növbəti mərhələsidir və mütləq bunda iştirak etmək lazımdır. Əgər olimpiya çempionu hər kəs ola bilərdisə, onda bu qədər yarışlara ehtiyac olmazdı. Yerli, regional, milli, sonra dünya çempionatı, sonra olimpiya çempionatına getməzdi, düzdürmü? Və siyasətçilər də bunu anlamalıdırlar ki, uğur hər kəsin çiyninə quş kimi qonmur, onun üçün uzun müddətli bir mübarizə aparmaq lazımdır. Seçkilərin saxta və yaxud qanunu keçirilməsi ilə bağlı mübahisələrə mən toxunmaq istəmirəm. Çünki istənilən şəxs, istər ölkə daxilində, istər ölkə xaricində bizim Mərkəzi Seçki Komissiyasında qeydiyyatdan düşüb, həm ümummilli, yəni Respublika üzrə, həm də dairə və məntəqələr üzrə müşahidəçi ola bilər və o həmin seçkidə müşahidəçi kimi baxa bilər ki, qanundur ya qanunu deyil.